Nasıl bugünlere haber verdi Azərbaycan Müdafiə Nazirliyi? Şuşaya Putin'in şərəfinə açıb da, Putin'in şərəfinə var. Ona görə də ordunu qorumaq lazımdır, silahlı qüvvələri qorumaq lazımdır. Üzr müəllim, o şeylə müraciət edənlər var, onlara mənim bir də bir sözüm var. Onlar biraz ya təşkilatlansınlar, ya da fərdi qaydada yazsınlar, müraciət eləsinlər, ölkə başçısına yazsınlar. Ümumiyyətlə bu yazmağın əvvəl-axır xeyri olacaq. Deməsinlər ki, hər şey yazıq, xeyri olmayacaq. O, bilirsiniz, bir dəfə, iki dəfə müraciət eləyirlər, ruhdan düşür. Yox, ruhdan ömür boyu nə qədər həyat var, var, tevinən edin, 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 əvvəl-axır nəticəsi olacaq. Hər dəfə yazıq İlqar Allah verdiyib, dəyərli dostumuz, zabit dostumuz, hər dəfə müraciət edir ki, qardaşım, sən haqqını istəyirsən, sən qeyri-qanuni işini istəmirsən. Bu bizim konstitusiyamız. Haqqını kəsməyin, haqqını istəmək üçün kəsib eləmək. Ona görə də dəyərli dostlar, buradan hər kəsi həm salamlayıram, Emin Niftaliyevi salamlayıram, Mənzər Xalqovu salamlayıram, Zaman Göstərər, ya, müxtəlif linklərlə gedir. Burada yenə Əfi İlan, keçən dəfə bilmirəm nə xoşuna gəlməmişdi, Əfi İlan sancmışdı bizi. Qardaşımsan, biz burada problemlerden danışırız. Değerli Telman Bey, yine deyirəm ki, biz böyük zövqlə və böyük şövqlə mən dinləyirəm. Çünki o işlerin peşəkarıdır. Buyur əzim, buyur. Fikrini devam etdir Telman Bey. Ümumiyyətlə, üzr müəllim, biraz bu keçmişə şey qayda, keçmişə, ümumiyyətlə bu milli orduda olan bu korrupsiya, rüşvətxorluğu halları, zadları deyilər, hər şey orduda həmişə olub, rüşvətxor bütün cəmiyyətdə. Mən tam məsuliyyətlə deyirəm, o bayaq sizin dediyiniz ki, biz bir ordunun elə bir ki, qurucularıyıq. Biz bəli, yarandığı gündən biz orada, biz hamımız o vaxtı MDB-nin SSR-nin ayrı-ayrı respublikalarında. Məsələn, mən o vaxtı Türkmenistan'da qulluq edirdim, Türkmenistan Daxili İşlər Nazirliyində qulluq edirdim. Burada Üniversitet Hüquq Fakültəsində Azərbaycanda oxuyurdum. Gündə, ildə 2-3 dəfə burada gəlirdim. Ölkədə gələn o milli hərəkat, azadlıq hərəkatının iştirakçısı olmuşam, hətta mitinglərdə iştirakçı olmuşam. 20 yanvar Xocalı hadisələrindən sonra adam, biz qala bilmədik, gəldik hamımız, gəldik indi, gələn kimi də cəbhə bölgəsinə harami düzünə yollamışam, düz 10 ildə orada xidmət eləmişəm. Gəlin etiraf edək ki, həqiqətən təmiz ordu qurmaq Azərbaycanda valla mümkündür. O nümunəsi də var. Əsl həqiqətən milli ordunun ilk qurucuğu illərində düzdür o təkdük bəlkə də kimsə o adam nəsə kimdənsə nəsə alıb. Ümumiyyətlə orduda korrupsiya yox idi. Adam gerek Allah tərəfi desin. Bəcə 94-95-ci illərə qədər elə bir ki, bu korrupsiya yox idi. Korrupsiya nədir? Rüşvət odur ki, kimsə hansısa bir vəzifəli şəxs kimsənsə nəsə alır, o şey deyir. Amma korrupsiya isə bütün ordunun o rüşvətə bulaşması deməkdir. Yəni ki, o orduda rüşvətsiz həll heç bir şey həll olunmur. Bax o bizim orduda sözün əsl mənasında 95-96-cı illərdən kütləvi şəkil almağa başladı. Onun da səbəbi heç gizlətmək lazım deyil. O vaxtı o Müdafiə Nazirliyi Kadrlar İdarəsinə bir rəis gəldi, Məmməd Beydullayev. Deyəsən, Üniversitetin hərbi kafedrasında... Hərbi kafedrasından götürdülər. Kafedrasından götürdülər onu, heç hərbidən başına çıxmaya, bir-iki dəvə də onun deyir, ezamiyyatda cəbhə bölgəsində qorxusundan xəstəli kağızı alıb, oturdu o ştabda, ancaq Azərbaycanda bu milli orduda bu korrupsiyanın çiçəkləndirməsi üçün iş gördü. Ondan sonra məlum oldu ki, vəzifəyə təyin olunanların hamısı gərək pul versin. Pul verməyən, mən bunu özüm də bilmirdim, özürüm, nətər bunu mən bildiyim. Bəlkəsi yazıya gələr 96-cı ilə gənclərin forumu oldu şeydə, o şey, Heydər Əliyev sarayında, gənclərin forumu, hələ Heydər Əliyevin sağlığında. Mən də deməli onda korpusda, batalyonda zampalit idim, bir nümunəvi batalyon yaratmışdım da, Ferrari sizasız biraz, o şey, Məhman Səlim vaxtı, mən əvvəl axır şeydə zampalit batalyon. Deməli, Palkovnik Cavadı vardı korpusdan o. Mən də deməli, o oldu biz 100 nəfərə yaxın korpusdan o şeyə, gənclərin forumuna nümayəndə gəldik. O Palkovnik Cavadı star şeydi, mən də onun köməkçisi. Tofil müəllim. Bəli, Tofil müəllim. Əgər dünyasını dəyişir. Allah rəhmət eləsin. Məsələn, biz gəldik bir 3 gün o dənizçilik məktəbində. Tofil müəllim yaşlı kişi ilə getdi. Mən qaldım orada şeylə, uşaqlarla mən qaldım orada şey. İndi şeylə forum hazırlaşırıq. Mənim də xəbərim yoxdur. Deməli, orada təltif olarmış. Təltif olarmış. Orada mənim Müdafiə Nazirindən şəkil imzadım da vardı. O vaxt ordu qarşısına çıxmışdı. Deməli, akaz vəsə bu Tofiq Cavadov
Orada mənim adımı verib, mən vaxtı sarışlıqdan növbədən kənar mənə kapitan rütbəsini versinlər. Mənə də bunlar demirlər. Bir də bu Beydullayev gəldi, o adları oxuyanda mənim adım orada çıxmır. Bir də gördüm, polkovnik Cavadovun başından dot çıxır. Deyir, ya bu alçaqlıqdır, bu nədir, nədir? Dedim, ay cənab polkovnik, nə olub axı, nə? Bu yenə mənə demədi. Nəsə sonradan, ara sonra dedim, cənab polkovnik, nə olmuş? Deyir, Atilman, sənin xəbərin var, mən belə sənin adımı yazmışdım ora. Kapitan versinlər sənə, deməli o bizim o korpusda fərqlənən bir zampalit kimi. Beydullayev oradadır. Beydullayev oradadır, kim pul verib, alıb kimdəsə pul onun adını salıb, yazıb kapitan. Ona görə ondan sonra deməli bütün hamısı başladılar. Türklər gələndə bizə bu məsələ biraz azaldı. Yadıva gəlirsə bəlkə ikə Türklər gəldilər, biraz bu məsələ azaldı. Gör nə qədər bunlar həyat, Türkləri 2001-ci ildə uçuluşdan qovdular, edilə siz bizə imkan vermiş pul yığmağa. Biz... Sənci ildə idi o uçuluşda? 2001 və 2002. Beynlərində çıxartlar da. Bəli. Bu onda tam aşkar olundu ki, bu şeydə, orduda korrupsiyanın banisi budur. Amma ondan sonra gəldi Çingiz Məmmədov, gə düzəldi. Çingiz ondan da betər oldu. Məsələn, ona yadıma gəlir, mən o vaxtı korrupsiyalaşmış generallar. Bir statiya yazdım orada Mahmud Həmzəyev haqqında, Səfər Əbiyev haqqında, Çingiz Məmmədov. Çox çək çevirə onun üstündə məni həbs elədilər. 5 sutka məni həbs elədilər. Mənim haqqımda cinayət işi başlamaq istəyirdilər. Edə bilmədilər. Hərbi hüquqşünas haqqında cinayət işi tutmaq istəyirdilər. Ondan sonra mən Çingizi verdim məhkəməyə. O qanunsuz həbsə görə 2 milyon, o vaxtı milyon idi də bizim pul vaidimiz. 2 milyon Çingizi cərimə elədilər. O vaxtı vardı bizim Azərbaycanda bəzi o şey hakimlər. Kemal bəyəm, Allah sizi qorusun. Mən bilirəm ki, sizin çox böyük xidmət niz olub. Yəni sizi tanıyanlar tanıyır. Burada suallar var. Burada bir dostumuz yazır ki, Üzeyir müəllim, xahiş edirəm Telman müəllimə deyin ki, bu qazi sözünü Telman müəllim necə qəbul edir? Mən bu sözdən xoşum gəlmir. Niyə qazi? Axı bunu deməli Azərbaycan dilində qazi kəbin kəsən olub. Belə bir fikir yazıb. İndi bu da bir fikir. Yox, izah verəcəm qısa şəkildə varsa. Qazi kəbin kəsən yox, qazi bizim o qədim Azərbaycan dilində qazi hakimə deyiblər. Bəli. Hakim hökm verən. Qazi sözü hökm verən deməkdir. Ona deyir, hakimə bu bir. İkinci, bizə nətər o qazi sözü keçib, o qazi sözü bizə Türkiyədən, türklərdən keçib. Türklərdə belə bir şey var orada. Ümumiyyətlə, müharibədə iştirak edənlərə qazi deyirlər. İndi onun vallahi, onun o morfoloji o, tərcüməsini, mənasını açıqlaması biz bilirik. Ümumiyyətlə, bunu bilirik ki, Türkiyədə fərqi yoxdur. Əlil olasan, heç əlil olmasa, ümumiyyətlə müharibədə iştirak edənə orada qazi deyirlər. O söz keçib bizə, bizdə isə biraz fərqli yanaşırlar, nəyə ona? Bizdə isə əlilə qazi deyirlər, əlilə. O birinci gün əlilə. Amma veterana isə qazi demirlər. İndi nə dərəcədə şeydir... Tamam, mən özür istəyirəm sizdən, əziz qardaşım. Belə bir təklif irəli sürmüşdüm ki, Milli Məclis ümumiyyətlə veteranlar haqqında qanuna bir cümlə əlavə eləsə, indi ən yüksək səviyyədən aşağıya kimi hamı deyir də, qazilərimiz, şəhidlərimiz, Allah şəhidlərimizə rəhmət eləsin. Yəni, o müharibə veteranları ilə bağlı orada, onsa da bizim qanunları o qədər əlavə dəyişirlər, elirlər. Bir dənə qazi sözü əlavə olunsa, mənə elə gəlir ki, onun hüquqi əsası olacaq. Elə deyil, təmin? Bəli, burada problemli bir şey. Bunu bu sadəcə olaraq, o başı bilərlərimiz. Hüquqi açıqlaması yoxdur, siz də haqlısınız. Ona görə biz qazi deyirik, amma qazi sözü bizdə oturuşmuyor. Ay üzr müəllim, bax Müdafiə Nazirliyinin hüquq idarəsi var orada. O böyük də böyük idarə, hüquqşünas var orada, polkovniklər. Bir Türkiyə ilə bir əlaqəyə girsinlər, nə olar örgənsinlər, şövəsinlər. Burada gedib gəlirlər. Burası heç bir problem, sadəcə olaraq, üzr müəllim, o bizim o Qabil var idi, yazışçı, bir yazışçı, şair idi deyəsən. Onun bir şeiri var idi, bir misrası belə deyirdi ki, fəlakət olur bizə səhv düşəndə yerimiz. Bizdə indi bu saat bizim bütün bu faciələrimizin səbəbi nədir? Yerlər səhv düşüb. Ona görə heç kəs, məsələn, Müdafiə Nazirliyinin hüquq idarəsinin rəisi yerində deyil, ona görə məsələn bu problemlər alınır. O biri, məsələn, rəis yerində deyil, tutaq ki, kəşfiyyat idarəsinin rəisi yerində deyil.
bu problem alınıb. Əgər onlar yerində olsalar, birisi inşallah mən bu kadrlarla da bağlı bir yaxşı belə sorğu keçirib deməli veriliş eləyəcəyəm. Bizim verilişdən artıq 40 dəqiqədən çoxdur, dəyərli Telman bəy incidir.